YouTube həm də böyük bir meydandır. Evet. Və burada artıq onu deyə bilməyəcəksiniz ki, siz bunu göstərirsiniz, biz buna baxırıq ona görə. Xeyr, burada artıq seçim hər kəsindir. Və üstəlik YouTube həm də sabahın artıq birbaşa böyük platformasıdır. Bu gerçəkdir. Biz orada necə görünürük artıq bizim işimizdir. Biz necə təbliğ eləyə bilirik, bizim işimizdir. Amma YouTube, misal üçün, elə Video Corp şirkəti də bunu elədi. Rəşid Behbudov kimi böyük bizim sənətçimiz öz sağlığında Hindistandan tutmuş Ərəbistana qədər, Latin Amerika ölkələrinə qədər səyahət elədi, konsertlər verdi, o xalqların dilində oxudu ki, bizi təmsil eləsin, Azərbaycanı təmsil eləsin. Bugün o qədər uzaqlara getmək yoxdur. Ehtiyac yoxdur, heç bugün Rəşid Behbudovumuzda yoxdur. Amma Rəşidin sədası YouTube üzərindən yayılacaqdır. Və əsl sənəti bilənlər, baxın, dünyanın əhalisi 7 milyardır da, hə, səhv eləmirəmsə indi. 7 milyardın, yəqin ki, 6 milyard ayrı şeyə qulaşsa, amma 1 milyardı həqiqətən zövqü bilir. Bax, o 1 milyard gəlib Rəşidə özü tapacaqdır. Həm də YouTube bu platformadır. Bizim nəyimiz varsa içimizdə, arzularımızda, düşüncələrimizdə, bunu qoyaq meydana, mütləq öz tamaşaçısı gəlib tapacaq. Amma biz o tamaşaçının dilində danışmağı bacarmaq lazımdır.